Şuşa Azərbaycanın ictimai-siyasi həyatında mühüm yer tutur. İşğaldan azad olmuş ərazilərdə böyük bərpa quruculuq işləri aparılır. Bunu Qarabağ regionunun bərpası və inkişafına həsr olmuş Şuşa biznesi forumunda Kənd Təsərrüfatı Naziri İnam Kərimov deyib. Yenidən Türk dilli dövlətlərin nümayəndələrinin mədəniyyət paytaxtımız Şuşada bir araya gəlməsi bu ölkələrlə Azərbaycanın qarşılıqlı əlaqələrin gücləndirilməsi, eyni zamanda Qarabağın bərpasında dost ölkələrin resurslarından istifadə edilməsi və səylərinin birləşdirilməsi baxımından əhəmiyyətli olacaq. Onun sözlərinə görə işğaldan azad edilən ərazilər kənd təsərrüfatının inkişafı üçün yeni imkanlar yaradıb. Bu illəri işğaldan azad olunmuş torpaqlarda 50 min hektar sahədə yazlıq və payızlıq əkin işləri aparılıbdır. Və növbəti mövsümdə bu əkin ərazilərinin daha da artırılması üzrə tapşırıqlar verilibdir və hal-hazırda aidiyyəti dövlət qurumları ilə birlikdə bu sahədə fəaliyyət göstərilir. Forum çərçivəsində Qırğızistan Respublikasının Ticarət və Sənaye Palatası Şurası və Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyası arasında Azərbaycan-Qırğızistan Biznes Şurasının yaradılması haqqında saziş imzalanıb. Özbəkistanın Sahibkarlıq İnkişafı Agentliyi, Kiçik və Orta Biznes İnkişafı Agentliyi arasında birgə tədbirlərin həyata keçirilməsinə dair yol xəritəsi təsdiq olunub. Biz bu forumda təkcə iştirak yox, eləcə də yenilikləri yaratmaq istəyirik. Forumu isə keçirməkdə əsas məqsədimiz Zəngəzur koridorunu formalaşdırmaqdır. Həmçinin Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası İctimai Birliyi və Türkiyənin KUT Ticarət və Marketing Məhdud Şirkəti, Bakı Tekstil Fabriki, MMC və Türkiyənin İnmaq Şirkətlər Qrupu arasında anlaşma memorandumu imzalanıb. Bugün KOBEYə və Özbəkistanın Sahibkarlığın İnkişafı Agentliyi arasında anlaşma memorandumu imzalandı və anlaşma memoranduma uyğun olaraq biz Qarabağın investisiya potensialını və investisiya təbliğini Özbəkistan şirkətləri arasında da paylaşacağıq və inanırıq ki, bu memorandum iki ölkənin biznes strukturaları arasında gələcək inkişafın konturlarını və ticarət iqtisadi əlaqələrimizin konturlarını cızacaq. Ümumən biz bütün üzv ölkələrin sahibkarlarının burada iştirakını çox müsbət qarşılayırıq və inanırıq ki, burada infrastruktur işlərində onlar cəlb olunacaq, investisiya işlərində cəlb olunacaq. Kiçik və Orta Biznes İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov qeyd edib ki, işğaldan azad edilmiş ərazilərdə investisiya qoyuluşu və biznes layihələrinin reallaşdırılması üçün müxtəlif istiqamətlərdə işlər aparılır. Rəşad Vəkiloğlu, Bikəxan Mühümmədqızı, Çingiz Kamal, Space.